Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Xəzər rayonu Mərdəkan qəsəbəsində sursat aşkar edilməsi barədə məlumat daxil olub. Məlumata əsasən Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin müvafiq qüvvələri dərhal hadisə yerinə cəlb edilib. Hadisə yerinə baxış keçirilərkən ərazidə bir ədəd döyüş tətbiqinə yararlı F1 əl qumbarası aşkar edilib. Aşkar edilən sursat zərərsizləşdirilməsi üçün xüsusi riskli xilas etmə xidmətinin pirotexnikləri tərəfindən ərazidən götürülüb.